Salam, hər vaxtınız xeyir. Ümümləştirici tapşırıqlarım. Axırıncı tapşırıqlarında qalmışdıq. 15, 16, 17, 18 və 19. 15 nömrəli tapşırıqdan davam eləyirik. Deməli, tapşırıqda deyir ki, ədədləri burda azalan sırayla düzün deyir, amma baş tamamilə başqa bir şey verir. Bu başqa ola bilərsən tapşırığın şərtidir. Burada bizə verir. Belə x/3 = 0, y/0 olduğunu bilərək x-i y ilə ifadə edin. Yəni burada başqa başqa ədədlərdir. Ona görə bunlar azalans sırayla yuxarıdan sırayla düzmək, yəni çalışmanın ıı, mənasına uyğun deyil. Ona görə də birinci dən başlayıram. Deməli, birinci də, -də. Bu, y = x-in üstündə 8/3-dür. Bu y-in üstünə də 1 var. 1 var deyə deməli mən bunu 3/8-ci -də -də dərəcədən qüvvətə yüksəltməliyəm ki, İ e, burda x olsun. Deməli burda alıram y üstdə 3/8 bərabərdir. Bunlar da ixtisar gedir, qalır x. Deməli x bərabərdir y üstdə 3/8-ə. İkincisində əvvəlcə hər tərəfi 8/3-dürsə bu, bunun tərsi olan kəsrə, yəni 3/8-ə vururam. Belə olur ki, 3/8 y bərabərdir 8/3 x üstdə -14 vurulsun 3/8. Deməli burdakı 3/8-lə ixtisar gedir, qalır 3/8y = bu tərəfdə də qalır x üstü -14. Və x üstü -14-ü x ilə x-i tapmaq üçün belə deyim, bunun üstündəki 1-i vurmalıyam -14/1-ə, ona görə də bu tərəfdə vurmalıyam -14/1-ə. Deməli bunu -14/1-ə vuranda eləyir x, x = 3/8y-nin üstündə -14/1 Deməli burada x-i y ilə ifadə etmiş olduq. Üçüncüsündür. y = x-in üstündə -0.8-i yazıram. -0.8-i yəni adi kəsrə çevirirəm. Bunun üstünü vururam -8/10-a. Bunun üstünü də vururam mənfi -8/10-a. Deməli burada alınır ikiz, x, x = y üstü -8/10. Yenə də burada da x-i y-nə əvəz etmiş oldum. Üçüncüsündə, üçüncü idi bu da, dost. Dördüncüsündə hər tərəfə əvvəlcə 6-dan qurtarmaq üçün 6-da 1-ə vururam. Olur 6/1 y bərabərdir. Buranı 6-ya vuranda, 6/1-ə vuranda 6-lar gedir, qalır təkcə x üssü 7də 4. Və hər tərəfi 4/7-dən qüvvətə yüksəldirəm. Bu tərəfi də 4/7-dən yüksəldirəm. Bu bir tərəfidir. 4'de 7'den yükseldirim. Bu tarafta alınır. X beraberdir. 6'da 1, Y'in üstünde 4'de 7. 5. Yine burada 5'de 2 var. 5'de 2'den kurtarmaktan ötürü her tarafı 2'de 5'e vururam. 2 5 y olur burada. Burada 5 de 2 ile 2 5 ixtisar Kalır y üstü 6 5. Ve y üstü 6 5 oldu. x üstü 6 5 daha doğrusu Olduğunu Ona bunu ben 5 de 6 dereceden kuvvete yükseldirəm. bu tarafı da yükseltmeliyim. 5 6 dereceden. Demek bu tarafta kalır. x beraber 2 5 y üstünde 5 6. Ve 6 6-ncısında hər tərəfə 12də 1-ə vururamsa o olur 12də 1 y bərabərdir x üstü -4/3 və hər tərəfi yenə -3də 4-dən qüvvətə yüksəldirəm -3də 4. Deməli bu bir tərəfdə olasız x bərabərdir 12də 1 y-nin üstündə də -3də 4. Belə. 16-cı tapşırıqlardakı vuruqlarını ayırın. Aydındır ki, biz bilirik ki, vuruqlarını ayırmaq üçün mütləq və mütləq bunu deməli, hər birinin hansı e, ifadəyə bərabər olduğunu baxmalıyıq, yəni belə deyim də. Bu x a üssü 4-də 1-dir. Yəni ortaq vuruğu mötərizə xaricində çıxartmaqı görmək üçün eyni üstlər eyni olmalıdır ya da dərəcələr eyni olmalıdır. Bu a üssü 2-də 1 deməkdir. a üssü 2-nin yazıram belə a üstü 4-də 1-in kvadratı kimi. Çünki 4-də 1 a üstü 4-də 1-i kvadratə yüksəltməyirsə, 2-ni 4-də 1-ə vurduqda 1/2 qalır. Bu isə elə kök altı 2 deməkdir. Sonra o birini də yazıram b-nin üstündə 4-də 1-in kvadratı kimi. Və bərabər olur burada A üstü 4 de 1 üstü gel. B üstü 4 1. Bunu da müxtəsar vurma, elə ki bunu mötərizdə yazıq. Üstü gel. Bunu da muhtesel vurma tüsürü ilə vuruqlarını ayırsam. A üstü 4 de 1 üstü gel. B üstü 4 1. Və A üstü 4 de 1 çıkılsın, B üstü 4 de 1'in hasil olur. Və birinci toplanandan, ikinci toplanandan hər içinden ortaq vuruğu mötərizdə haricine çıxardıram. Yəni ortaq vuruğumuz A üstü 4 de 1 üstü gel. B üstü 4 de onda ikinci mötərizədə qalır. Bunun əmsalı 1 olduğuna görə 1 üstəgəl burada ikinci mötərizəmiz a üstdə 1/4 - b üstdə 1/4 ifadəsinin hasil. Deməli bu oldu ifadənin vuruqları. A birinci vuruğumuz və ikinci vuruğumuz. İkincisində a üstdə 1/3-dür burada. Deməli buna ilk baxışdan baxın ki, məhlə Bu da görünür əslində. Deməli belə yazaq. A üstü 1/3-ü yazıram 9-da 1-in kubu kimi. Çıxılsın 3 vurulsun. Baxın, A üstü 9-da 1-in kvadratı vur 1 yazıram bunu da üstdə 3 vurulsun a üstü 9 da 1 bir vurulsun 1-in kvadratı və bir dənə də çıxılsın 1-in kubu yazıram. Yəni 3 birin kubu bir eləyir və belə yazandan sonra artıq görünür ki bu a üstü 9 da 1 - 1-in mötərizə kubudur. Və mötərizə kubunu belə də saxlamaq olar, açmaq da olar. Yəni bu mötərizədən 3 dənəsinin bir-birinə hasil. Yəni ifadəni yenə də vuruqlarına ayırmış olduq. 3-cü tapşırığa baxsam a üssü a dursa, burada da a üssü 1/2 var. Deməli mən bunu yaza bilərəm. a üssü deməli a-nın yerinə a üssü 1/2-nin kvadratını yaza bilərəm. çıxılsın 2a üssü 1/2 - 3. İndi bunu daha asan yolla vuruqlarına ayırmaqdan ötrüb, burada əvəzləməliyəm. Baxım görüm necə alınır. a üssü 1/2-ni t ilə əvəz eləyirəmsə, deməli burada ifadəmiz olur belə t kvadratı çıxılsın digər işarələrdə düz yazın. Bəli. T kvadrat - 2T - 3'dür. Və bunu da mən Vieta teoreminə görə vuruqlarına ayırabilirəm. Deməli vuruqlarının ayrılında köklərin cəmi olmalıdı 2, hasili e, olmalıdı -3. Üç. Bunun üçün də deməli belə olur T - 3 e, və T + 1 bir də yoxlayaq t kvadratı -3t = müsbət t2 -2t bu da bəli t çıxılsın, -3 = indi mən burada t-ni a üstü 1/3 götürmüşdüm bax ona görə də yerinə yazıram a üstü 1/2 - 3 və a üstü 1/2 + 1, 1 olur bizim ifadəmizə vuruqlarına ayrılmış forması bu deməli 4-cü 7-ci idi bu deməli 1-ci 2-ci ni yazsam bu əslində 4-cüdür burada 3-ü götürmüşəm bu 4-cüsü idi İndi üçüncü yazıq. Üçüncü de yine eyni qayda ile de. Ne, necə eyni qayda ile de? bunu görmək lazımdır ki, bu ne demek? Deməli, 3 üstü, 3 daha doğrusu x üstü, mənfi 2 de 1. Sonra üstü gel 5, x üstü, mənfi 2 de 1'in. Bu mənfi 2 de 1'i belə yazabilirim. Mənfi 4 de 1'in kvadratı kimi. Bu da -4/1 olaraq özü qalır, elə -4/1 - 8. Yenə bəyəcək ifadə kimi x üstü -4/1-i t ilə əvəz eləyim də rahat olsun deyə. Onda olur 3t kvadratı + 5t - 8 =. Yəni bunu e, Vieta teoremi ilə də vuruqlarını yarmaq olar. Yəni E, ya da ki e, kvadratlar e, tənliklə həll eləyib köklərini də tapmaq olar. Baqırcan şifa tapdıq, gəl bunu da tənliklə edək. D bərabərdir 25 çıxılısındır. Burada olur üstəgəl. Deməli e, 12, 12-ni də 8-ə vuranda eləyir 96. Bu da eləyir 121. 121dirsə kökdən çıxır t1 bərabərdir əc işarə ilə götürüm ikinci əmsal, yəni -5 üstəgəl 121-dən də kök çıxır 11 bölünsün 6. 11-dən 5 çıxanda 6 eləyir. 6-nın da 6-ya böləndə 1. T2 bərabərdir mənfi -5 çıxılsın 11 bölünsün 6. Bu da eləyir mənfi -16 bölünsün 6 ixtisar gedir mənfi -8 bölünsün 3. İndi bunu mən vuruqlarına ayırsam 3-ü yazıram qabaqda. Olur mötərizə T - 1 və T burada mənfi olduğuna görə üstə gəl 3 də 8 bərabərdir. İndi t-nin də qiyməti. Əslində bu üçü də bu mötərizənin içinə vuraq. Deməli, o lasdı belə. Bir dəqiqə bura biraz dar skala oldu. Oldu t çıxılsın 1, bir, birinci mötərizəmiz, ikinci mötərizədə 3-ü bunlara vuran da olur 3t + 8. Bərabərdir. t-ni də mən x üstü -1/4 götürmüşdüm. Ona görə də yazıram x üstü - -4d1 - 1 və ikinci mötərizədə 3x üstü -4d1 + 8 olur bizim deməli ifadəmizin vuruqlarına ayrılmış formamız. 3 idi bu, 4-ü yazdım, 5-ə keçək indi 5. Beş. 5də deməli x-in yerinə yazıram x üstü 1-in kvadratı, ki, bunlar 10x eləyir. üstəgəl 6 Altını da yazıq belə. 2 vurulsun. Qoy x də yazıq. 2 vurulsun x üstü 2-də 1 bir. vurulsun. Bir dənə də 3 y üstü 2-də 1. Yəni bu ortada çifadəni parçaladım belə. Üstə gəl 9 y-i də yazıram. 3 y üstü 2-də 1-in mötərizə kvadratı kimi yazanda artıq görünür ki, bu x üstü 2-də 1 üstə gəl 3 y üstü 2-də 1-in mötərizə kvadratıdır. Sonra altıncısı. İndi 6-cıda da yenə eyni qayda ilə də 6-cıda burada x-in yerinə yazaram. x üstü 3-də kubu. Üstəcəl 6-nın yerinə yazaram. Belə 3 vurulsun x üstü 3-də kvadratını bir də mən nəyə vurum ki bu ifadə olsun. Aydındır ki 2 y üstü 3-də 1-ə. yenə düsturun 3-ünü yazıram. Deməli, x üstü 3-də 1 yazıram. yerdə qalır nə? Qalır belə 4 y üssü 3/2. Üstə gəl bu axırıncıyı da yazıram. 2 y üssü 3/1-in kubu kimi. Deməli burda tamamilə parçaladım ki, bizdə kublar düsturu görünsün. Deməli bu da bərabər olur x üssü 3/1 hamısı toplam olduğuuna görə üstə gəl 2 y üssü 3/1-in mötərzə kubu. Bu da oldu altıncı tapşırıqımız. İndi 17-yə baxaq. 17-ci tapşırıqda da deyib bərabərlikdə x-i tapın deyə. Yəni bu tənlikdir. 17. 17-də deməli əsasımız 4 də var, 2 də var. Buların hamısını 2-yə gətirsəm, onlar 2-nin üstündə 2, üstündə də 1/3-dəsə 2-ni də 1/3-ə vuranı edir. Deməli 2 ilə 6 ixtisar 6-ya daha doğru. 2 ilə 6 ixtisar gedir, qalır 1/3. Üstə gəl 2-nin ədəd e, olsun vurdu burada. 2-nin üstündə 2.5dirsə bu da 2.5 deməkdir. = 2-nin üstündə 1/2 vurulsun, 2-nin üstündə 2/3 vurulsun, 4-ün də yerinə 2-nin kvadratı yazıram vurulsun, bir dənə də x üstü 1/3 alınır. Deməli burada x üstü 1/3 tapmaq üçün mən hasili məlum vuruğa bölməliyəm. Deməli, burada hasilimiz olar. 2 üssü 3də 1-nə 2də 5-i toplamalıyam burada. Eləyər 6-da 2-ni də 8-i toplayanda deməli ortaq məxrəcimiz 6. 2-nin üstündə 6-da deməli 2-ni də buda 15 eləyir, belə. 2-6-da 17 olur bizim surətimiz məxrəcimiz də olur 2-nin üstündə ortaq məxrəci 6 gətirsəm bulara onlar 3 üstə gəl. 4 üstə gəl, 12 bərabərdir 2 üstü 6 da 17 nə deməli 2 üstü 6 da 7 bu da 12 hamsı birdə deyir 19 bölməliyəm bunun üçün əsas yazılır üstlər çıxılır 6 da 17-dən 6 da 19-u çıxıram bu da deyir 2 üstü Mənfi -6 da 2. Mənfi -6 da 2-də qısar gedir, qalır 2 üstdə -3/1. Deməli ifadəmiz oldu belə x üstdə -3/1 = 2 üstdə -3/1-ə. Burdan da nə aldım? Bir dəqiqə, burada mənfidir, müsbət. Bir dəyə buna baxım tez. Ha, burada müsbətdir. Müsbət 3/1 = x üstdə -3/1. Deməli burdan da hər tərəfi 3-cü dərəcədən qüvvətə yüksəldirəm. Yəni bunu da 3-ə vururam, bunu da 3-ə vururam. Onda bunu 3-ə vuranda alınır burada x = bunu da 3-ə vuranda deyir 2 üstdə -1. Bu isə 1/2 deməkdir. İfademizin yekun cavabı. 2-ci tənliyimizdə yenə də eyni qaydı ilə hamsını 2 əsasına gətirərək tənliyi həll etmək olur. Deməli yenə 2-ci tənliyi yazaq indi hamsını 2 əsasına gətirəm. 2 üstdə 4 vurulsun 2 üstdə 8/1 vurulsun 2 üstü bu 8 2 üstdü 3-dür 3-ü də 40-da 1-ə vuran deyir 40-da üssimi bu tərəfi indi keçdim bu bir tərəfə bərabərdir 2-nin üstündə 2-dir üstündə düş var yəni 2 üstü 6 vurulsun 2 üstü 1.2 vurulsun 2 üstü -4 bölünsün x deməli indi burada üsülləri hesablaq 2-nin üstündə ortaq məxrəc götürürəm. Beləliklə o olur 4 tam 40-da, 40-da 5 budur, 40-da 3 budur, buda elə 40-da 8. bərabərdir 2-nin üstündə bu eləyir 7,2 7,2-dən də 4 çıxanda qalır 3,2 bölünsün x. Burada deməli x-i tapmaq üçün x bərabərdir deməli bunu buna bölməliyəm də 2 üstü 3.2 bölünsün 2-nin üstündə. Bunu 4-ə ixtisar eləsəm qalar 4 tam, 4 ixtisar eləsəm 12, yəni 4 tam 12-də burada yazıram. O da bərabərdir 2-nin üstündə eləyir. Bundan da bunu çıxanda qalır -1, o da 2-də 1 deməkdir. 2-də 1 kimi də yazmaq olar, 0.5 kimi də saxlamaq olar. 3-üncüsüyə baxaq. Üçüncüsündə hamsını 3-ə gətiririk. Əsasını 3-ə gətiririk. 3 üç üstü 1/3. 27 3-ün kubudur. 3-ün kublunu da 1/3-ə yüksəltməkdən ötürü 3 ilə 1/3 bir-birinə bir vurulur, qalır ilə 3. Bölünsün bölünsün x üstü -1/2-dir. Bərabərdir 3-ün üstündə bu 0.5-i yazıram 1/2 kimi. vurulsun 3 üstünde 6 5 vurulsun bu 9 da 3'ün kvadratıdır o kvadratı da 2 de 1'e vuranda ile tek çakalı 3 demeli burada ifadeni biraz sadeleştirdi indi bu tarafta da üstleri toplayayım x e, 3 üstü 3 de 1 ile 1'i toplayan deliği 1 tam 3 1 bölünsün x üstü menfi 2 de 1 beraberdir 3'ün üstünde bu deliği koeffisiyenti 1 var da 1.6 da 5, bu da 6 da 3, 6 da 8 eləyi 1.6 da 8. 1.6-dı yəzəcək. 1.6 da 8. Sonra sütün düzgün olmayınca çevirərəm. Deməli burdan ölməc oğlumuzu tapmaq üçün x üstü -1/2-ni tapmaq üçün bunu buna bölməliyəm. Yəni 2 üstü 1/3-i bölməliyəm 3 üstü 1 tam 6 da 8-ə bərabərdir. Deməli bu zaman da üstləri e, əsas yazıb üstləri çıxılmalıdır. Bu da olasıdır. 1 tam bunu da 6-ya gətirsəm 6 da 2 çıxılsın. Bu da olasıdır. 2 tam, yəni 86-ya -yə böləndə 1 tam eləyib, bununla da 2 tam 6 da 2. Elə bu da eləyir. 3-ün üstündə 1, 3-ün üstündə 1-in də cavabı 3-ə bərabərdir. Deməli aldım ki 3 üstü -1/2 və e, x üstü -1/2 bərabərdir 3-ə. İndi burda mən x-i tapmalıyam da. X-i tapmaq üçün hər tərəfi -2-dən qüvvətə yüksəldim. -2-dən. Deməli, bu bir tərəfdə mənfilər ixtisar gedir, 2-lər də ixtisar gedir, qalır x = 3 üstü -2. 3 üstü -2 də bərabərdir, deməli 1/9. Bir dənə burada baxım. A, diyr. Burada bax 3 üstü bundan bunu çıxanda -1 qalır. 3-ün üstündə -1 var. -1. Ona görə burda alıram x-in bunlar gedir. x bərabərdir. Mənfi ilə mənfiyə vuranda müsbət eləyir. 9. Diqqətli olmaq lazımdır biraz. 4-ün üstündə yenə hamsını 2 əsasına gətirmək lazımdır. Deməli 8-i 2-nin kubu yazıram. Bu 3-lə ixtisar gedir, qalır 2-nin kvadratı vurulsun 2 üstü 3-də 2. Bərabərdir 2 üstü 7 olduğu kimi qalır. Sonra mən bunu yazıram vurulsun. Deməli bu məxrəcdə 2 üstü 3-də 1 idi. Surətə qalxırsa olur 2 üstü -3-də 1 üstündə də 6 var. Vurulsun 2 üstü mənfi, -2 bir dənə də vurulsun x. İndi bu tərəfdə olur 2-nin üstündə 2 ilə e, 3də 2-ni toplayanda deyir. 3də 6 2 üstündə 2-yəndə 8 bərabərdir. Bu tərəfdə də 2 üstü 7 vurulsun 2-nin üstündə bu 3-lə də 6 ixtisar gedir, qalır -2 vurulsun 2-nin üstündə bir dənə də -2 vurulsun x. Deməli bu tərəfdə olur 2-nin üstündə 3də 8. Bu bir tərəfdə də olur 2-nin üstündə 7 - 2 - 2 Yəni deməli 5 5-dən 2 çıxanda 3, 2 üstdə 3 vurulsun x. Burdan da x-i tapmaq üçün hasili məlum vuruğa bölmək lazımdır. Yəni 2 üstdə 3də 8-i bölməliyəm 2 üstdə 3-ə. Bu zaman 2-ni yazıb üsləyə çıxıram. 3də 8-dən 3-ü çıxmalıyəm. Bərabərdir bu dəyər 2 üstdə 3də 8 - 27. 2-nin üstündə 3də qalır burada da Deməli 3də 8 9. 3ü 3-dən 9. 8-dən də 9 e, üç çıxanda qalır -1. 3 üstü 2 üstü -1/3 qalır. Deməli bu oldu bizim ximizin qiyməti. İndi bunu belə də saxlamaq olar, belə də yazmaq olar. 1 bölünsün 2 üstü müsbət 1/3. Bu isə deməkdir ki, 1 bölünsün 3-cü dərəcədən kök altında 2. 18-ci tapşırıq. 18-ci tapşırıqda deməli bir tərəfdə verilib bizə belə bir ifadə bərabərdir deyilsəyə. Sonra deyib, əgər bu C-yə bərabərdirsə, bu ifadənin doğru olduğunu isbat edin. Deməli bunun üçün bizdə bizdə bir tərəfdə C-dir, bir tərəfdə C üssü 3-də 2-dir. Deməli burdan da belə fikirləşmək olar ki, bu tərəfi mən kvadratə yüksətsəm, yəni bunu mən kvadratə yüksətsəm olar C-nin kvadratı Bunu da hər tərəfini kuba 3 yüksətsəm, bu da olur C-nin kvadratı. Deməli, mən bu tərəfi kvadratla yüksəltmək, onun da sol tərəfini kuba 3 yüksəltmək ilə bunların bərabər olduğunu görsəm, deməli həmin ifadələri, yəni bunun doğru olduğu şə e, nədir? Şərt daxilində bunun da doğru olduğunu isbat etmiş oluram. Deməli, mən əvvəlcə birinci ifadənin hər tərəfini kvadratla yüksəldirəm. Və kvadratə 3-ə yüksəldəndə olur c-nin kvadratı aydınlıq ki bunun da kvadratı cəmin kvadratıa yüksəldilməsi o deyən sözdür ki yəni müxtəsar vurma düsturu birinciyinin kvadratı ikincinin kvadratı birdə birinci ilə ikinciyin hasilinin ikimissidir indi bu birinciyin üstündə 1/2 var 1/2-i mən kvadratə yüksəldəndə qalır təkcə ilə mötərizənin içi yəni a kvadratı üstəcəl a üssü 3/4 b üssü 3/2 üstü gəl. İkincini kvadrata yüksəldirəm. Olur B'nin kvadratı üstü A üstü 3 2, B üstü 3 4. Üstə ikisinin hasili 2 i̇ki misli 2 kök altında A üstü 2 üstə A üstü 3 4, B üstü 3 2 ilə ikinci ifadenin yani B'nin kvadratı üstə A üstü 3/2 b üssü 3/4-ün hasili. Bərabər, deməli birincinin kvadratı, bunlar içisi ikincinin kvadratı, bunlar da ikisinin hasilinin 2 iki misli olur. Deməli ifadənin əvvəl olduğu kimi qalır. a kvadratı üstəgəl a üssü 3/4 b üssü 3/2 + b kvadratı + a üssü 3/2 b üstü 3/4 üstə 2 vur indi bu kökünün altındakı ifadəyə baxıram. Kökün altında deməli burada 2 var. Burada da 3/4 var. Deməli mən bunu 2-ni 3/6 yazıram. Burdakı b-ni də yazıram 3/6 kimi tətəssən ifadəni çökürmürəm. 3/6 də 3/4-dürsə, deməli mən burdan rahatlıqla 3/4-ü ortaq vuruq çıxarda bilərəm. Mövtər zənin içində qalasıdı. 3/2 + b^3/2. Eyni qaydı ilə bu tərəfdə də 3/6-dır, burada 3/4-dür. Deməli burdan da 3/ 4-ü ortaq vuruq çıxarsam qalır a^3/2 ilə b^3/2-nin cəmi bərabər yenə bu ifadənin əvvəl olduğu kimi qalır üstəgəl yəni bura qədər qalır üstəgəl 2 vur indi bura baxıram a üstü 3/4-dən kök çıxır a üstü 3/2 b üstdə 3də 4-dən də kök də çıxır b üstdə 3də 2. Bu iki mötərizənin ikisi də eyni olduğuna görə mötərizənin kvadratıdır. Mötərizənin kvadratında ilə mötərizənin özü kökdən çıxır. a üstdə 3də 2 + b üstdə 3də 2 ifadəsi. Bunu da yazaq. a üstdə 3də 4, b üstdə 3də 2 + b-nin kvadratı + a üssü 3/2 vurulsun b üssü 3/4 üstəgəl davam bərabərdir. İndi burada belə olur deməli a-nın kvadratı üstəgəl İndi burada bunları bir-birinə vuran a olur a üssü 4, yəni bu ifadədən olur qabağında 2 əmsalı ilə. Onlar da bu c ilə toplayanda olur 3 a üssü 3/4 b üssü 3/2 üstə gəl. Bu bir-nə vuranda da bundan eyni olur. Burada bir dənədir, də, burada da 2 dənə. Deməli yenə 3 dənəmələ gəlir. 3 a üstü Deməli 3/2 b üstü 3/4. Bir dənə də bu axırda bu ortada b kvadratı var idi. Onda axırda yazıram b-nin kvadratı. Deməli ifadəni e, kvadratı yüksəldəndə bizim nəticəmiz oldu belə. Bu bizim birinci ifadəmizin nəticəsidir. İndi ikinci ifadənin hər tərəfini yüksəldirəm kuba. İkinci, yəni burada belə saxlayıram. İkinci ifadənin hər tərəfin kubu yüksəldəndə olur belə. a üssü 3/2 + b üssü 3/2-nin kubu bərabərdir c üssü 3/2-nin kubuna Aytdı ki, bura olasdı c-nin kvadratı, yəni 2 kublar ixtisar gedəsi. İndi buranın kuba üstəldə. Bunu kuba üstəldəndə olur birinciyinin kubu. Birincinin kubudsa kublar ixtisar gedir, qalır a-nın kvadratı üstəgəl 3 vurulsun. Birincinin kvadratı, yəni a üstü 3 də 4-lə ikincinin hasili b üstü 3 də 2 üstəgəl 3 vurulsun birincinin özü, yəni a üstü 3 də 2-ni ilə b üstü E, kvadratı da olardı 3 də 4 üstə gəl ikincinin kubu ikincini də kuba yüksəldəndə olur b-nin kvadratı. İndi baxın, bu ifadə ilə bu ifadə bir-birinə həqiqətən də bərabər. Deməli ifadələrin sol tərəfləri bərabər olduğuna görə bunların sağ tərəflərinin də bərabər olduğunu, deməklə bu şərt daxilində bu ifadənin doğru olduğunu isbat etmiş olaraq. Burada bir dənə 19-cu tapşırığımız qaldı. Davamında da onun həllinə baxaraq inşallah. Sağ olun.